Ukrayna Silahlı Qüvvələri Xarkov vilayətinin İzyum şəhərinə doğru hərəkət edən düşmən texnikası ilə bircə körpünü dağıdıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat verib. Bir neçə gün əvvəl əskərlərimiz Xarkov vilayətində düşmənin texnikasını aşkar ediblər. Bunlar Xarkov bölgəsində qruplaşmalarını gücləndirmək üçün hərəkət edən Tiger zirehli maşını, Kamaz və 3 Ural idi. Məlumatda deyilir ki, düşmən kolonunun hərəkət marşrutunu təyin edərək, mühəndis puskunun aparılması üçün ən uyğun olan obyektin əlavə kəşfiyyatı həyata keçirilib. Bu, düşmən texnikasının yolunda körpü idi. Körpünün Rus texnikası ilə birlikdə dağıdılması konkret plana uyğun idi və düşmən kolonu məhv edildi. Qeyd edilir ki, körpü Ruslarla birlikdə partladılıb. Bundan sonra işi Ukrayna Müdafiə Qüvvələrinin döyüşçüləri yekunlaşdırıb.